Dostlar, bu günləri biz hazırlayacağıq köftə. Evdə nəfər köftə hazırlanır. Bax belə ilə. Demək, bu məndə olan 200 qram ətdir. Buna 2 dənə diş, 3 dənə sarımsaq, yarım para soğan. Bir də ki, bu baharat. Köftə baharatı, harat. Bunu qarışdıracaqsınız, o ki var. Sonra maşından bunu çəkəcəksiniz. Maşından çəkəndən sonra buna quyruq qatırsınız. Biraz quzət olsa quzəti, olmasa olmaz. Bir dənə filə qatırsınız buna. Maşında o şeyləri, soğanı da, sarımsağı da çəkirsiniz. Bunu hamısını axırda maşından keçirsiniz. Bax, bunu beləncəsində bax, belə eləyə bunu cəldir, ləkin. Belə də eləyə bilərsiniz, belə də eləyə bilərsiniz, xasiyyət kimi eləyə bilərsiniz, beləncəsində eləmə olur. Tavanı qızdırırsınız, yaxşı da, yağ sökürsünüz tava, yaxşı da qızır. Sırın, bax, istəyirsiniz, yanına bax, biber də qoyarsınız, limon, pomidor da qoyursunuz, biber də qoyursunuz. Qızdırandan sonra atırsınız tavaya. Gördüyünüz kimi pomidor da indi mevcudadır, bunlar hamısı. O hazır olana qədər biz də burada işlərimizi görürük. Soğana biraz sumaq əlavə edirsiniz, hazırlayırsınız. İndi bunu mən çörəyin arasında qoyub yiyə bilərsiniz, boşqabda da yiyə bilərsiniz. Heç bir qram fərq eləməyir köftə edəm. Bəli, bizim artıq şeylərimiz hazırdır hamısı. İndi yeməyimizin pişməyini gözləyirik. Bəli, artıq köftəmiz də hazırdır da. Pişdiyim, gördüyünüz kimi kompotumuz da, reyhan kompotumuz da yanımızda. Əgər bəyəndinizsə YouTube kanalına abunə olmalı, unutmayın dostlar.